və hətta 3-cü yerlə kifayətlənməli oldular. Lakin bütün bunlara baxmayaraq Gəncəlilər oyun texnikasına görə digər komandalardan üstünlüyü çempionatda açıq-aşkar hiss olunurdu. Və məhz Sport Digest'in mövsümün ən gözəl qolu rubrikasında Kəpəzin 10 nömrəli futbolçusu Rövşən Əhmədov qalib çıxdı. Rövşənin Masalının Biləş klubunun qapısına vurduğu bu qol 1995-96-cı il futbol mövsümündə birinci yerə layiq görülür.